O İmam Abu Bakr Ali İsmail rahmetullah'ın o hadis imamları itikadı kitabı ki var, keçirik. Orada hesab günü ilə əlaqəli dərsdə o məsələyə geniş cavab vermişəm. Geniş. Qısa olaraq desəm, elədir. Ümumiyyətlə, burada iki məsələ var. Yəni, sual budur ki, insan məsələn can üstündə olanda hiss edə bilər ki, yəni o mələklərin onun ruhunu almasından və s. ki, bu axırı yaxşı deyil. Əzab içində əzabdır. Amma şərtdimi ki, bu elə belə də davam edəcək? Yox. Niyə? Çünki ola bilsin, insan məsələn o mərhələlər var axı. Tutaq ki, insanın ruhunu tapşırması, bərzaq, sonra dirilməsi, hesabacan məhşər, sonra hesab, mizan, suhufların paylanması və s. yəni sırat, qantara, düzdürmü? O mərhələlər, biz belə deyirik, belə deyil axı, sadə. O mərhələlərin hərəsi bir aləmdir, hərəsi bir dünyadır, elə bil, dünya həyatıdır. Sən təsəvvürlə, hətta dünya həyatı da biraz zəif deyil bu müqayisədə, Allah Rasulü aleyhissalatü vəssalam deyəndə ki, ümmətimin kasıbları varlarından yarım gün cənnətə tez gedəcək. Nə var, nə var? Hər ikisi də cənnətliydi, ya cənnətliklərdən söhbət gedir. Sadəcə olaraq o malın, mülkün hesabı, yarım gün. Sahabilər soruşanda ki, ya Rasulullah, yarım gün dedi 500 il. Bu hələm yarım gün, bu dəhşətdir. Ona görə ola bilsin insan qəbirdə sıxıntısı olsun və ya hansısa bir mərhələdə o onun üçün kəffarı olsun, o onunla təmizlənsin. Yəni bu deyil ki, burada bu sıxıntını hansısa mərhələdə çəkdisə, bu cənnətə düşməyəcək. Yox, hətta təsəvvürlə, bütün bunların son mərhələsi hansıdır? Sırat, sırat, sırat sondur. Çünki sırat cəhənnəm üzərində qurulub, yəni sıratı keçmək nə deməkdir? Yəni cəhənnəmi keçdim. Yəni sıratı keçənlər hamısı cənnətliydi. Bəli, sıratı keçənlər hamısı cənnətliydi. Çünki sıratdan sonra cənnətə gələn yol gəlir. Hətta o yol da belə, Qantara deyilən yer var. Orada cənnətliklər arasında halallaşma olacaq. Artıq o nəyə təsir edəcək cənnətdəki dərəcəyə? Aydın oldu. Amma bu bir. İkinci qardaşın verdiyi sual, yəni bir mərhələ bitəndən sonra növbəti mərhələ ona görə elə bu bunun davamıdır. Həm də sualın cavabıdır. Yəni, belə deyil. Məsələn, insan tutaq ki, sən təsəvvürlə, məsələn, məhşər, hələm hesab başlamayıb. Bütün insanlar ayaq yalın və çılpaq. Ayşə anamız eşitəndə soruşdu ki, ya Rasulullah, kişilər, qadınlar bir yerdə. Fikir versən, o saat müqayisə ara getdi bu dünyaya. Allah Rasulu deyir ki, ya Ayşə, o olmayacaq. O gün bugün olmayacaq. Ki bu naməhrəm, bu məhrəm, o olmayacaq. Hərə öz, yəni, ana balasından imtina edir. Qardaş qardaşını ümumiyyətlə tanımır. Hamı deyir ki, öz nəfsim. Hamı, hətta peyğəmbərlər. Aydındır. Və sən təsəvvürlə hesab başlamayıb. Və ən dəhşətlisi nədir? O, hansı ki, bu dünyada o ahirəti, o insanların diriləcəyi günü inkar edənlər başlarında toz torpaq olduqları halda diriləndə, o dəhşəti görəndə, onda başa düşəcəklər ki, inkar etdiyimiz gün budur. O heyfdən, o qorxudan əllərini çeynəyəcəklər. Və belə bir məqamda, indi mən sual versəm sənə, belə bir məqamda, insanlar əslində Allah ilə üzbəyüz qalmaqdan, hesabdan qaçmalıdırlar ya, yox? Nəfsinə görə. Əslində, necə olmalıdır? Qaçacaq. Yəni, insanlar Allah ilə üzbəyüz gəlməyə, hesaba qaçmalıdırlar, yoxsa hesabdan qaçmalıdırlar? Hesabdan qaçacaq. Yaxşı, əslində, normalda belə olmalıdır, düzdürmü? Hə, normalda belə olmalıdır. Normalda belə olmalıdır, amma gör, indi biz niyə görə deyirik normalda belə olmalıdır? Çünki biz normal vəziyyətdə oturub danışırıq. Amma o gün o normal gün olmayacaq ki, hətta normalda o belə düşünsün. Təsəllü, o gün insanlar əslində hesabdan qaçmalıdırlar. Əksinə hesabın başlaması üçün şəfayətçi axtaracaqlar. Bir günə bax.
Onlar elə biləcəklər ki, çünki o məqamda onların düşündükləri nə olacaq? Ki, bu sıxıntıdan qurtulum. Çünki insan belədir axı. O, hansı ki sıxıntıdadır, o sıxıntıdan qurtulum. Təsəvvürlə, insan olacaq topuğunacan, dizinəcan, insan öyle olacaq ki, öz tərində boğulacaq. Bu insan üçün o məqamda düşünüləcək nədir? Bir şəfayətçi axtaraq ki, və kölgənin olmadığı bir gündür. Heç bir kölgənin. Normalda insan hesabdan qaçmalıdır, amma o şəfayətçi axtaracaq ki, hesab tez başlasın. Aydındır, yəni bu mərhələ keçilsin. Sonra bu mərhələ keçildi, hesab başladı, o artıq ayrı bir aləmdir. Sənin sualın odur ya. O, yəni hesab qutardı, hətta lap mömin. Lap mömin. Lap Allahın ərşin kölgəsində kölgələnən 7 qrupdan birisidir. Digər insanların çəkdiyi o sıxıntını çəkməyib də. Hə? Lap onlardandır. Bu hesaba candır. Hesab, o demək deyil, bu axıracan belə olacaq. Yox. Hesab gəlir, tərəzi, yəni hamısı ayrı bir aləmdir. Hamısı mömin, kafir, hər kəsə həyəcana salacaq. Hamını sıxıntıya salacaq. Hətta adi, bütün bunların ən birinci mərhələsi nədir? Çox uzatmayaq. Qəbir. Qəbir sıxıntısından qurtulan var? Yox. Yox. Qəbir azadı demir ya. Qəbir sıxıntısı. Təsəvvürlə, bu mərhələlərin ən bəsiti, niyə bəsiti deyirik? Çünki bərzaq aləmində çox təsir ruhadır, yoxsa cismə, ruha. Məsələn, insan bu dünyada ikisini bir yerdə daşısa da, yəni o kamillik var da, yəni bu dünyada insan daha çox cisminə elə bilir ki, qulluq edir, cisminə meyillidir, bunu görür. Yəni bu aləm bunu tələb edir. Təbii olaraq. Amma bərzax aləmində daha çox nədir? Ruh. Hətta əzab olunanda belə, əhlüsünnəyə görə, cisimlə ruh bir yerdə olsa da, daha çox üstünlük nədir? Ruha. Amma axirətdə, axirət elə bir mərhələdir ki, ruhla cismin ən kamil mərhələsidir. Ən kamil. Bu dünyada da insan mərhələdir. Amma ən kamili oradadır. Və bu mərhələlərin başlanğıcı qəbirdir. O belə mömini sıxıntıya salacaq. Yəni, hətta o sıxıntı oradan başlayacaq. Orada da hikmət nədir? Hətta, yəni təsəvvürlə, möminlərin ən təqvalısı olsa belə, ən mutlaqi insan, yer üzündə ən zahid insan, ən abid insan, ən alim insan olsa belə, qəbilə qoyulanda o qəbir, fitnətul qabr ki var, o qəbir sıxıntısı onu yaşayacaq. Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, o Sad ibn Muaz bilir sizə sahabəni. O sahabə ki, o şəhid olanda, Cəbrail əleyhissalam gəlir, Allah Rasulü bilir saat xəstə olduğunu bilir, xəstə olduğunu, amma vəfat eləməmişdi. Və Cəbrail əleyhissalam gəlir, özdə hərbi geyimdə. Peyğəmbər sallallahu aleyhi və sələmə deyir ki, ey Allahın Rasulu, bu gecə ümmətindən kim vəfat edib? Onun ruhunun göyə yüksəlməsi ilə Rahmanın, Allahın ərşi titrədi. Peyğəmbər sallallahu aleyhi və sələm qaçır Sadın evinə. Və Allah Rasulü aleyhissalatü vəssələm deyir ki, deyir qəbir sıxıntısından əgər qurtulsaydı, Saad qurtulardı. Saad da qurtulmadı. Aydındır. Bu hər kəsə aid. Və bu qəbir əzabı deyil, qəbir sıxıntısıdır. Bu sıxıntı qəbirdən başlayıb. Qaldı ki, o mərhələlər. Hərəsi bir aləmdir, hərəsi bir sıxıntıdır, hərəsi bir həyəcandır, həm mömin üçün, kafir üçün də ki, Allah qorusun.